kimə illərin yanğısı düşüb. İzin ver suyundan doyunca içim. Sərçələr yuvadan çıxana qədər. Dəcəl kəpənəklər duyunca içim. Çox uzun, çox ağır yol gəldim sənə. Atəşdən od tutub alışdı sinə. Neçə parça içim ki bu yanğım sönə. Nizamı bir vəbir sayınca içim. Vətənim, elobam, ümid çırağım. Nur olum, dağına, düzünə yağım. Mənsiz axıb gedən İsa bulağım. Babalım boynuma qoyunca içim. Kəhrizim, üstündə gördüm baxca bax. Budaqlar üzünə çəkibdir duvaq. Qurbətdən yol alan qonağam qonaq. Dayanım, həsrətim boyunca içim. Vahid, Allah bizə verməsin səbir. Ağdamsız bu dünya qəbirdir, qəbir. Qarabağ yanğısı sönərmi de bir? İstər lap arazın suyunca içim. İstər lap arazın suyunca içim. Bravo.